Salam olsun Ülvi Əmlakın səviyyəli izləyicilərinə. Hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda, Koneçnidə Limon kafesindən piyada bir 4 dəqiqəlik məsafədə 4 sotda 5 otaqlı paket kupçalı həyət evimizi təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə navesin altına bir neçə maşın daxil ola bilir. İlk öncə başlayaq həyətdəki yay mövsümü üçün nəzərdə tutulmuş mətbəxdən. Bura həyətin mətbəxi. Burada isə evin yanında bir sota torpaq burada var. Bir otaq da burada yerləşir. Yəni polnu kirayə vermək olar. Və yaxud da qonaq otağı. Qonaqlar üçün daha doğrusu yataq otağı. Burada isə toyuq cücə saxlamaq üçün hin, eşək yeməli çolpalar var. Evin zirzəmisi də burada. Banka balon yığmaq üçün. Evin hər tərəfi 4 qoşa daşdan tikilib. Ərazisi də çox super yerdir. Evin arxa tərəfinə də buradan keçməyə yer var. Burada 24 saat suyu gəlir. Su səndi var torpağın altında burada. Kombi də burada quraşdırılıb. Daxil olaq evimizə. Evə daxil olan kimi burada bir balaca bir belə bir koridor. Hörmətli izləyicilər, seyf qapına bura ayaqqabı soyulan yer. Seyf qapıdan girdin içəri, bir dənə otağımız burada yerləşir. Evimizin təmiri, yəni super. İlk öncə başlayaq yataq otağından. Bu bizim bir yataq otağımız. Bu bizim digər qonaq otağımız. Yəni təmir həqiqətən də möhtəşəm. Çox səliqəli, keyfiyyətli. Üzrlü sayım bu otağı göstərə bilməyəcəm uşaq yatdığı üçün. Bura bizim digər yataq otağımız. Otaqlarımız hamısı geniş, hündür. Təmiri də necə lazımdır öz qaydasında. Bura sanitar qovşaq, hamam, ayaqaltı istipoldur. Daxil olaq mətbəxə. Bura isə bizim mətbəximiz. Mətbəx mebelimiz qaz peç aspirator qalacaq. Yəni mətbəx də patoloq asma tavandır. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi, Koneçni, Limon kafesindən piyada maksimum gəzə-gəzə 4 dəqiqəlik məsafədə 4 sotda 5 otaqlı, paket kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir, kanalizasiya mərkəzi xəttə qoşulub. Hörmətli izləyicilərimiz, evimiz yəni 5 otaqdan, 2 mətbəxdən, sanitar qovşaq evin içində, əlavə həyətdə də bir dənə təmirli, yəni gələn qonaqlar üçün yataq otağı da var. 6 otaqdan ibarətdir. Paketdə kupça. Qiymətdə də sadəcə cüzi bir endirim olacaq. Son qiymət evə baxdıqdan sonra.